Bizim bayrağımız bizim gurur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Eşq olsun Azərbaycan bayrağına. 9 noyabr Azərbaycanda dövlət bayrağı günüdür. Azərbaycanın üç rəngli bayrağı dövlət rəmzi olaraq Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin 1918-ci il 9 noyabr tarixli iclasında qəbul olunubdur. Sovet Sosialist Respublikalar İttifaqının dağılmasından sonra isə 1991-ci ildə müstəqil Azərbaycan Respublikasının rəsmi atributu elan edilmişdir. Bayraq, gerb və himn hər bir ölkənin rəsmi dövlət atributu sayılır. Azərbaycanın üç rəngli milli bayrağı həm də müstəqilliyimizi təcəssüm etdirən rəsmi dövlət rəmzlərindən biridir. Azərbaycan bayrağı dövlət simvolu olmaqla yanaşı, milli kimliyimizin, xalqımızın azadlığı, suverenliyi, istiqlalı uğrunda apardığı mübarizənin real ifadəsidir. Azərbaycan türklərini müstəqil dövlət qurmaq və ona sahib çıxmaq bacarığının mühüm göstəricisidir. Bayrağımız həm də milli birliyimizin rəmzidir. Bütün dünya Azərbaycanların azadlığının, şərəf və ləyaqətinin, milli birliyinin ifadəsi, hörmət və etiramın ünvanıdır. Bu bayraq təkcə Azərbaycan ərazisində yaşayan vətəndaşlarımızı deyil, dünya Azərbaycanlarını böyük amallar uğrunda birləşdirir. Azərbaycan Respublikasının dövlət bayrağı ölçülərinə görə bərabər 3 horizontal zolaqdan ibarətdir. Üstdəki zolaq mavi, ortadakı zolaq qırmızı, altdakı zolaq isə yaşıl rəngdədir. Mavi rəng Azərbaycan xalqının türk mənşəli olması, qırmızı rəng cəmiyyətin müasirləşməsi, yaşıl rəng isə İslam sivilizasiyasına mənsubiyyət mənasını verir. Qırmızı rəngin ortasında bayrağın hər iki tərəfində olmaqla ağ rəngli aypara və 8 guşəli ulduz təsvir edilmişdir. Müstəqilliyimizin, suverenliyimizin ifadəsi olan bayrağımız artıq müzəffər Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə əzəmətlə dalğalanır. Qəhrəman Azərbaycan ordusu erməni işğalçılarından azad etdikləri Cəbrayıl, Füzuli, Zəngilan, Qubatlı şəhərlərində və 200-dən çox kənddə yüksəkliklərdə Azərbaycan bayrağını qaldırıb. Bu səhnələri izləmək hər bir azərbaycanlı üçün elə bir qürur, elə bir xoşbəxtlikdir ki, onu ifadə etməyə kəlmələr yetməz. Bu mənada Azərbaycan bayrağı həm də torpağı və müstəqilliyi uğrunda canlarını fəda edən vətən övladlarının qəhrəmanlığını, əzmkər mübarizəsini və əziz xatirələrini ifadə edir. Bayrağı ucaldan əllərim var olsun, Azərbaycan əskəri. Bayrağım var olsun, vətən. Gözümüzün nuru olan bayrağımız sənin bayraq günün mübarək olsun.